İtaliyanın Florensiya şəhərində qorunan Renesans dövrünə aid bir rəsm əsəri uzun illərdir tamam başqa səbəbdən insanların diqqətini çəkir. Madonna və Müqəddəs Giovannin adı ilə tanınan rəsmin ön hissəsində Məryəm, körpə İsa və uşaq yaşlarında vəftizçi Yəhya təsvir edilib. Amma əsəri məşhurlaşdıran detal onların arxasında, səmada yerləşib. Məryəmin başının arxasında oval formada parlaq bir obyekt görünür. Daha maraqlısı isə odur ki, arxa planda dayanan bir kişi başını qaldıraraq həmin obyektə baxır. Onun yanında olan itin də başı eyni istiqamətə çevrilib. Məhz buna görə çoxları həmin obyektin hərəkətdə olduğunu deyirlər və iddia edirlər ki, bu Renesans dövründə çəkilmiş uçan naməlum obyektdir. Rəsmdəki obyektin yad planetlərlə əlaqəli olduğuna dair heç bir elmi və tarixi sübut yoxdur. Əksinə, sənət tarixçilərinin bir çoxu deyirlər ki, səmada görünən mələk və ya başqa dini element ola bilər. Əsər ətrafında müzakirələr bu gün də davam edir və hələ ki təsvir olunan obyektlə bağlı heç bir iddia sübut olunmayıb.